Türkiye geçen bölümde bayağı bir zarar görmüştü ve artık Türkiye'nin birçok gücü gitmişti. Türkiye bütün elinde olan 10 nükleer bombanın bir yarısını attı ve böylece onların güçlerinin gitmesine yaradı. İlk önce Bulgaristan, sonra ise Yunanistan'ı çıxartdı. Buraya gələn vaxtı çətinlikləri çəksə də yenə də bir çox ölkəyi utdular və o iki dövləti artıq yox eləmənin vaxtı gəldi deyib yox elədilər. Amma yenə də diğer güclü dövlətlər heç bir şəkildə izin vermədi və Türkiyə köhnə gücünə qavuşdu. Gene bütün qonşularını udmağa çalıştılar və artıq hər şey bitmişdi. Onlar üçün yolun sonuna gəlmişdi. Onlar yolun sonuna gəldilər və artıq burada savaş bitmişdi.